Hakimler Brigadası'na bir kadar sonra meydana bakan da, düzülüşe bakan da görecek. Karabağ 4-2-3-1 taktiki düzülüşünde hücum zamanı daha çok 4-3-3 olacak bu. Böyle de söylemeyi olar. Ve Hakimler Brigadası Makedonya'dandı. Oyunun baş hakimi Aleksandr Stavrev'di. Ona Marian Kirovski ile Dejan Kostadinov yöme edecekler. Dördüncü hakim Dimitar Meçkarovski ile aziz tamaşaçılar. Hakimlerin üçüne bugün Belçikalı Johan Verbis kıymet verecek. Rifet Kapilç 90 Vyacheslav Posmak ve 97 Aleksandro Boyçuk komandanın baş meşti Goran Sablic'ti. Bu da Şerif komandası futbolcularının taktik düzülüşü 4-3-3 skemiyle. Bu iki görüşe Şerif mübarizə aparacak. Yeri gelmişken kaydedim. Bir əvəzləmə var. Yani öten oyunla Şerif'in galip geldiği oyunla ve oyunda bugünkü karşılaşma arasında bir əvəzləmə var. Belə ki öten oyunda meydana sonradan daxil olan 4 numara Petru Raku bugün start heyətdədir və həmin oyunda bir futbolçunun adı isə ümumiyyətlə meydana o protokol daxil edilmiş söhbət Yuri Kendish'dan gedir. Belaruslu futbolçusu Şerifin və maça Qarabağ başlayacaq. Halbuki Zigi Bacıbanga topun gerisində idi. Bir anlıq uğultu var idi top Bəhramovanın Respublika stadionunda. Azərbaycan futbolunun məbədində deyəlim və maç başladı Qarabağ uğurlar. Atletico Madrid, Borussia Dortmund, Monaco, Brügge. Bu hücumu izləyək. Zubir topladı. Zubir cərmə meydançasına girir, ötürmə etməyi olar. Zubir, Zubir, cərmə olacaq mı? Cərmə və güzel bir hücum teşkil oldu ve Maxim Medvedev tamamen nezaretsiz kalan hücuma koşulan müdafiyeçi. Şampiyonlar Ligası'ndan danışırdın Qarabağ, sanki seni eşitti. Öten ili hatırladı. Ve erken golla başlayırız, istediğimiz buydu. Bravo Qarabağ. Emegara 3 futbolcu ötesindedir. Ozobic geriye topladı. Geriden ötürmeye, geri kaydan top. Daha bir zerbe, müdafiyeçiler yine topu geri kaytardılar. Mahir idi zerbeni vuran futbolcu. Ile. Maxim Medvedev cərmə meydançasına baxdı. Ötürməsi Miqara istiqamətində müdafiəçilər qarşılayır. Mahir Mədətov topu yerə endirdi. Zərbə vurmaq olar. Mahir! Qapçı! Mahir çox ağırlı zərbə vurmuşdu. Çox Qaraqarayev də yanındadır. Qısa pasla başlamaq olar amma daha çox cərmə meydançasına göndərəcəyi gözlənilir. Başla zərbə! Geriyə idi. Tutacaq bu topu. Elə də eləyir. Dərhal da yeni hücumumuzu başladı. Sol cinahlı oynayır. Semyon Slavçev uzun ötürmə, Ozobic müdafiəçinin gerisinə doğru qaçdı. Qapçı Paşa. Bədavinin ötürməsi yerdə Mahir Mədətov, Qara Qarayev. Qara top özündə çox yaxşı saxlayır. Ötürmə cərimə meydançasına Emeqara, Emeqara! Saxlaya bilmədi. Yetirilən yenə 5 futbolçu var rəqibin cərimə meydançasında. Qarabağın oyunçularını nəzərdə tuturam. Geridə yalnız Bədavi qalıb. Yerdən ötürmə bu dəfə Rəşadə doğru. Rəşad! Top müdafiəçilərdən qaçdı Kovacic'dən. Rəşad da gəldi yarım göfsün üzərinə. Yenə Rəşadı boş bıraxıblar. Qaydan topmu yox. Geriyə idi. Çatdı Mahir Mədətov. Hücumumuzun davamı gələcək Mahirlə. Mahir. Mahir Mədətovdan gözəl hərəkət, alqış da aldı. Yox, ötürməsi. Ama sonluq sənlən kimi alınmalı. Ötürməsi istədiyi kimi. Ama topa da keçirdi. Yenə Zubir. Emeqara və qapçı. Oy, oy, oy. Daha bir təhlükəli vəziyyət. Paşenka bu dəfə də komandasını qoldan xilas edib. Emeqara. Heç yaxşı. Heç yaxşı əlamət deyil Pərviz. Sağa sola xərcləyirik gol epizodlarını. Emeqara. Onun zərbəsindən sonra Paşenkoya əlbəttə onun reaksiyasına da bir alqış düşür. Möhtəşəm. Ya futbolun gözəlliyi baxımından. Gücdən zərbə. Ötürmə cərimə meydançasına. Başla zərbə! Növbəti cəhdində başla çərçivəni tutuzdura bildi. Qarabağ 2 Şərif 0. Alif Bey ile görüşlərə qələbə qolunu vurmuşdu geriyə. Və ikinci qol əlavə vaxt olmayacaq bu görüşdə. 2-0 olur hesab. Bravo Qarabağ. İlk hissədə lazım olan nəticəni artıq təmin edib Qarabağ. Əlavə vaxt olmayacaq bu dəqiqdir. Qolun təkrarını izləyək.
müxtəlif rakuslardan geriye, möhtəşəm sən geriye. Oğulsan geriye baş işlətdi. Sözün hər mənasında bu epizodda baş işlətdi Donald geriye. Dəfələrlə izləməyə dəyər bu gol. Azar seçlərdən də dinləyək olun müəllifini. Oyuna müdaxilə mənasında edilən bir əvəzləmədə. Məcburdur bu müdaxilə edilməyə Goran Sablić. Qarabağın hücumu Zobic. Gol! Salam. Bitti deyə bilərik. Şerif üçün bitti deyə bilərik. Möhtəşəm bir gol idi həqiqətən. Eynən təxminən elə Qəbələnin heyətində lilə vurulan gol idi. O da uzaqdan vurulan bir gol idi. Bu dəfə də uzaqdan endirilən bir gol. Bir zərbə və möhtəşəm bir gol. Qarabağ 3-cü golu vurdu. Əvəz etmə xeyrimizə işlədi. Antun Paliçin meydana çıxmasından sonra məhz Qarabağ fərqləndi. 3-0 olur hesab. Bundan sonra Şerifə 2 gol lazımdır. Qrupa çıxmaq üçün amma lazım olan qollar heç mənə lazım deyil. Təbii. Gəl o barədə danışmayaq. Danışmayaq. Onu dilə gətirməyək. Qarabağın vuracağı qollardan danışaq. Antun Paliçin oyuna girməsindən dərhal sonra o 19 nömrəli çox simvolikdir. 19 nömrəli futbolçunu meydana bıraxdı. Və Qarabağın 19 nömrəsi Filip Ozobic. Gəlin birlikdə dinləyək. Filip Ozobic. Ötürmək gəlir və qapıçı əl oynadı. Top uzaqlaşdı. Vagner, möhtəşəmdir Vagner. Beşiktaş var. Və Qarabağın qrupdakı oyunlarını Sibisi Sport bu mövsüm Azərbaycan tamaşasına göstərəcək tamaşaçılar. Və vaxt da bitdi. Yəqin ki, indi Wagner'in topu oyuna daxil etməsi ilə heç buna ehtiyac yoxdur. Qarabağ ardıcı 15-ci qrupda. Qarabağ 3-0 hesablı qələbə qazanır. Qolları bir daha xatırladaq. Əvvəlcə Maksim Medvedev hesab açdı. Ardınca geriye. Daha sonra isə Filip Ozobic oyunda son nöqtəni qoydu. Qarabağın bax, belə qələbə sevinci futbolçular Rəşad Sadıqovu təbrik eləyir, kapitanı təbrik eləyir. Yəni, psixoloji planda həqiqətən onun üzərində böyük bir təzyiq var. Əlbəttə, tənqid olurdu, amma Rəşad Sadıqov karakter nümayiş etdirdi sözün əsr mənasında və Qarabağın bugünkü qələbəsində onun da payı danılmaz və böyük idi. Qarabağı, bütün Qarabağ azarkeşlərini, azərbaycanlı futbol sevənləri təbrik edirik bu mövsümdə. Qubuq yarışlarından kənarda qalmayacaq. Ən azı qışa qədər. Ən azı qışa qədər. Və ümid edək ki, davamı da olacaq. Qarabağ 3-cü səbətdə şans yaradır Qarabağın. Bu ən az ən qısalı qrup kimisi kimi növbəti mənəliyə playoffa getməsi. Təbii ki, bunu zaman və Sibisi Sport göstərəcək, unutmayın. Sibisi Sportu izləyin. Rəşad Sadıqov indi komandasını yanına çağırır. Komanda yoldaşlarını yanına çağırır. Azarkeşlərə təşəkkür etmək üçün onlar tərəfə üst tutacaqlar. Azarkeşlərdən bəziləri artıq xaza düşməmək üçün indidən stadionları tərk edirlər. Rəşad Sadıqov şiverin bir-bir bütün futbolçuları yanına çağırdı. Meydanın mərkəzinə çağırdı. Biz isə səbirsizliklə həmkarımız Nurlan Valioğlu'ndan gələcək işarəni gözləyirik. Qurban Qurbanovdan isti-isti oynaqda fikirlərini öyrənəcəyik. Qurban Qurbanov Qarabağ oğullarının memarı. Ümid edək ki, sentyabr ayının 7-sində milli komandamızda Millətlər Liqasında onun debüt maçı, Millətlər Liqasındakı debüt maçı da uğurlu olacaq və qələbə qazandıracaq Azərbaycan yığma komandasına. Təbii ki, azarkeş dəstəyinə də ehtiyac var. Unutmayın, sentyabrın 7-sində Bakı Olimpiya stadionunda keçiriləcək həmin maç. Biletlər də artıq satışdadır. Bilet almağa tələsin və milli komandamızın qələbəsində siz də pay sahibi olun. Qurban Qurbanov artıq bütün komanda üzvlərini bu qələbə ardıcıl 5-ci mövsüm qrupa vəsiqə qazanılması münasibətilə təbrik etdi. İndi mikrofonumuza doğru gəlir, kameramıza doğru gəlir Qurban Qurbanov və ümid edirik ki, Nurlan Valioğlu indi isti-isti Qurban Qurbanovun oyunla bağlı fikirlərini öyrənəcək. Nurlan hazır olan kimi təbii ki, bizə rejissorumuz işarə verəcək. Gözəl görüntülər var meydanın mərkəzində.
Bir qədər gözləyirik, hələlik isə Qarabağ futbolçuları görürük. Bir-bir tribunlara yaxınlaşdılar indi. Qurban-qurbanım, yaxınlaşdı Nurlan Valihoğluya. Hazır olan kimi Elçin Mehbalıya bizə işarəni verəcək. Hazırdır. Buyur Nurlan, söz səndə, Qurban-qurbanım, onun fikirlərini deyək. Təbrik eləyirik qələbə münasibəti ilə Qurban müəllimi və buyur söz səndə. Təşəkkürlər Gündüz, təşəkkürlər Pərviz. Təbii ki, qələbə münasibətindən təbrik eləyirik. Sizə elə xalqımız adından da təbrik edirik və oyunu dəyərləndirmənizi xahiş edərdik. Çox sağ olun, təşəkkür edirəm. Bütün bu azərbaycanlılarımızın minnətdarlığını bildirmək istəyirəm. Həqiqətən son vaxtlar biraz, belə deyək, yəni kritikalar çox idi və buna baxmayaraq bizim azərbaycanlılarımız bizlərlə oldular və onlara təşəkkür edirəm. Və əlbəttə ki, futbolçularıma təşəkkür etmək istəyirəm. Həqiqətən bugün meydanda mən möhtəşəm deyərdim onlara. Yəni həqiqətən xarakter göstərdilər. Özünüz görürsünüz ki, bəzi futbolçular həddindən çox yorulmuşdu və buna baxmayaraq yenə sona kimi mübarizə apardı. Və əlbəttə ki, istəyirdik ki, minimum Çempionlar Liqasının play-offuna düşməyə və alınmadı. Eybi yox, yəni deməli qismətimiz də bu idi. Şükürlər olsun Allah, ən azından Avroliqanın qrup mərhələsinə düşdük və inşallah çalışacağıq ki, qarşıdakı qrup oyunlarında xalqımız, azərbaycanlılarımızı sevindirək və onlara gözəl oyunlar göstərək və bizim fanatlarımıza təşəkkür edirəm. Və artıq qrup mərhələsində olmağınız dəqiqdir. Bəs qarşıda əsas hədəfiniz nədən ibarətdir? Açığı, məncə hələ bu barədə düşünməmək lazımdır. Biraz, açığı, tam hazır da deyiləm buna fikirlərimi bildirməyə. Və gözləyəcək ki, kimlər düşəcək, hansı qrupa düşəcək, hansı komandalar gələcək bura. Və ondan sonra hansı bir fikir bildirmək olar. Amma hər bir halda, yəni biz həmişə çalışmışıq ki, hər bir turnirdə ən azından azərbaycanlılarımız sevindirək, ən azından xarakter göstərək ki, öz xalqımızı, öz Qarabağımızı layiqli şəkildə təmsil edək. Çox təşəkkürlər, bir daha təbriklər.